Salam əziz izləyicilər. Bugün Danışır Ayzek podkastımızın ilk buraxılışı ilə birlikdəyik. Mən Fatimə, Ayzek Azərbaycanda marketinq meneceriyəm. Bugünkü mövzumuz qonaq ailə haqqındadır və bu mövzu haqqında bizə bu təcrübəni yaşamış Rövşən məlumat verəcək. Salam Rövşən, özünü tanıda bilərsən? Salam Fatimə, burada olmaq həqiqətən çox xoşdur. Mən Məmmədli Rövşən, Ayzekdə komitə sədri olaraq fəaliyyət göstərirəm. Eyni zamanda lokal könüllükdə əlavə qonaq ailə təcrübəm də var və bunu danışmaqdan çox böyük məmnunluq duyuram. Bizə biraz Ayzek yolun haqqında məlumat verə bilərsən? Tamam. Bu təşkilatda artıq 3-cü ilimə daxil olacağam. Təxminən 1-ci kursda müraciət etmişdim və qəbul olmuşdum. Müxtəlif pozisiyalarda olmuşam, müxtəlif konfranslarda olmuşam, xaricdə, İtaliyada, Serbiyada, Türkiyədə və s. Və bu təcrübələr boyu, pozisiyalar boyu daima məqsədim insanlara təsir göstərmək olmuşdu. Eyni zamanda gənclərə əsasən və özümə də eyni şəkildə. Və ən maraqlı təcrübələrimdən biri də qonaq ailədir. Onun haqqında da zaten burada danışmaq çox istəyərdim. Necə oldu ki, sən qonaq ailə olmaq qərarına gəldin və Ayzek yolunun burada təsiri sənin üçün nə idi? Komitə sədri olmaqdan əvvəl mənim əvvəlki pozisiyam xarici könüllülərlə işləmək idi və xarici könüllülərlə işləyərək həqiqətən özümdə çox böyük inkişaf gördüyüm üçün istəmişdim həmin inkişafı öz evimə də daşıyım. Özüm xaricə getməkdə bəzən çətinliklər olur, təbii ki, universitet tələbəsiyəm, çox çıxmaq olmurdu. Ona görə istədim ki, həmin xarici öz evimə gətirim və könüllülərimdən biri Çindən idi, adı Viki idi və istəmişdim ki, Vikini də öz evimdə qonaq eləyim, host eləyim. Həm düşündüm ki, özümü inkişaf elətdirəcəm, həm mənim üçün çox maraqlı təcrübə olacaq, çünki müxtəlif mədəniyyət, Şərqi Asiya tamamilə fərqlidir və ona görə tam bu qərarı əminliklə verdim və təxminən 7-8 ay əvvəl yay fəslində Viki bizim evdə qaldı, 42 gün aralığında. Mədəniyyətlərimizin arasında ən böyük fərqlər nə idi və səni ən çox nə təəccübləndirmişdi? Düzünü desəm, Viki Azərbaycandan əvvəl çox ölkələrdə fəaliyyətdə olmuşdu. İstər könüllü olsun, istər səyahət olsun. O baxımdan onun çox bir çətinliyi olmadı Azərbaycanda. Çünki artıq yüzlərlə müxtəlif mədəniyyətlər görmüşdü. Lakin onu deyə bilərəm ki, Azərbaycanla Çin arasında çox böyük fərq var. Yəni iki ölkədə müəyyən qədər Asiyada yerləşsə də, mədəniyyət olsun, yeməklər olsun, kommunikasiya növləri, danışıq, emosiyalar, hər şey çox fərqlənirdi. Və bunu da Wikidə birəbir hiss eləmək olurdu. Çünki istər insanlarla danışıq, jestlər, hamısı tamamilə fərqlidir. Və eyni zamanda, yəni əslində çox şok yaşamadım. Ən böyük yaşadığım şoklardan biri, mən işdəydim o bizə gələndə, təəssüf ki, onu qarşılaya bilməmişdim. Amma sağ olsun Ayzek menecerləri bizə kömək eləmişdi və Wiki bizim evə gələndə tam sərbəst şəkildə hər şeyini özü hazırladı, özü yerləşdi. Mənim həqiqətən çox xoşuma gəlmişdi. Təbii ki, burada onun səyahət təcrübəsi də rol oynayır, amma Çindən gələn birinin belə rahat olması, heç bir özünü çətinlikdə hiss eləməməsi mənim çox xoşuma gəlmişdi. Çünki istər-istəməz xaricə gedəndə insan biraz sıxılır. Nəzərə alsaq ki, Azərbaycan çox uzaq yerdə yerləşir. Lakin Viki tam sərbəst şəkildə, rahat şəkildə özünü ifadə edirdi. Hətta valideynim ingiliscə bilməsə belə, onlar kommunikasiya qurmağa başlamışdılar. İngiliscə öyrənirdi. Anam öz Azərbaycan dilini öyrədirdi ona və təxminən 4-5 saat rahat şəkildə kommunikasiya qurmuşdular. Bu tərəfi onun çox xoşuma gəlmişdi və müəyyən qədər təəccübləndirmişdi yəni. Bəs evdəkilərin Vikinin bu rahatlığına reaksiyası necə olmuşdu? Təbii ki, bu təəccüblük təkcə məndə yox, valideynlərimdə də olmuşdu. Amma düzünü desəm, biz özümüz də çox bəyənmişdik. Daima mən özümdə valideynlərimdə gənclərin aktiv olmasını düşünür, aktiv olmalı olduğunu düşünür, fəal olmalı olduğunu düşünür və Vik də tam belə bir gənc idi. Daima pozitivliyi yaymağa çalışırdı, daima nəyisə kömək eləməyə çalışırdı valideynim eyni şəkildə. O baxımdan heç bir sıxıntı çəkmədik və çox tez bir zamanda öyrəşdik. Çünki Vik özü insancanlı biri idi və mənim valideynlərim də buna çox maraq duyurdu və istəyirdi ki, həmin şəxsi kəşf eləsin, maraqlansın necə biridir. O baxımdan heç bir çətinliyimiz olmadı və valideynlərim də müəyyən 1-2 gündən belə çox rahat şəkildə öyrəşdik. Artıq ailəmizin bir parçası idi. Özümüz 3 qardaşıq, yəni artıq bir bacım var imiş kimi hiss elirdi o baxımdan. Valideynim eyni şəkildə onun qızı var imiş kimi hiss elirdi deyə bu baxımdan tam rahat öyrəşə bilmişdik. Yaşadığınız ən maraqlı xatirələr səncə nə idi? Mənə qədər düşündürücü sualdır, çünki həqiqətən çox maraqlı anlarımız olub. Amma ən çox bəyəndiyim bir an var idi. Həmin gün Viki bizi öz Çinli dostuyla birlikdə Çin restoranına dəvət etmişdi Bakıda. Mən Bakıda bir neçə dəfə Çin restoranında olmuşam, amma bunun Çinli bir şəxs tərəfindən gəlməsi, təklifin Çinli bir şəxs tərəfindən gəlməsi həqiqətən çox gözəl hiss idi. Valideynim, qardaşım, Viki və onun Çinli dostu bir qrup şəklində getdik bu restorana.
Müxtəlif Çin yeməkləri, həqiqətən elə bir yeməklər həyatımda görməmişdim. İlk dəfə idi. Həmişə maraqla, çox maraq bəsləyirdim, amma onları dadmaq şansım olmamışdı. Və həmin gün o yeməkləri daddım. İstər acı olsun, istər turş olsun və Çin mədəniyyətinə həqiqətən çox sevdiyimin orada tam əmin oldum. Yeməkləri həqiqətən çox müxtəlifdir. Eyni zamanda bizim mətbəx kimi də çox müxtəlif çeşidləri var. Həmin günü çox bəyənmişdim və daha sonra da Vikin həmişə ən sevdiyi içki bubble tea var. Və hər zaman biz bubble tea içməyə aparırdı və axşamlar gedirik bubble tea içirdik və həmin günü heç vaxt unutmaram. Mənim də əsas məqsədim ona Bakını göstərmək idi. Bubble tea içirdik, mən şəhərə göstərirdim. O baxımdan o günləri heç vaxt unutmayacağam və düşünürəm ki, ən maraqlı anım bu oldu. Üstündən bu qədər vaxt keçibdi. Bəs Viki üçün darıxırsan? Düzün desəm, Viki Azərbaycanda olanda biz birimizə söz vermişdik aeroportda gedəndə. Söz verdik ki, çox qısa müddət sonra biz hansı ölkədə görüşəcəyik. İstər Çin olsun, istər Avropa olsun, istər başqa ölkə olsun. Biz buna inanırdıq tam qəlbdən və elə də oldu ki, bəxtimiz gətirdi. Mənim may ayında Billie Eilish konsertinə planım var idi və təsadüfən eyni şəkildə onun da qrup yoldaşı ilə planı var idi və biz mayda, yəni təxminən 2 həftə əvvəl onunla Berlində görüşdük. Tam 8-9 ay sonra həqiqətən möhtəşəm təcrübə idi. Çünki artıq ailəmin bir parçası olmuş bir şəxsi və bu sözü vermiş olan biri olaraq onu təzədən Almaniyada görmək tamam başqa müxtəlif ölkədə. Yəni özüm düşünürdüm ki, bəlkə onu təzədən Çində görərəm ya da Azərbaycanda görərəm, amma tamamilə fərqli düşüncə oldu və Almaniyada qarşılaşdıq. Düşünürəm ki, o baxımdan çox maraqlı idi və həmin günləri çox unutmayacağam. Hətta ayrılanda biraz emosional anlar yaşadıq. Çünki yəni bir də nə vaxt görəcəyimi tam bilmirəm. Təbii ki, yenə söz verdik ki, qısa zamanda görüşəcəyik. Amma düşünürəm ki, darıxıram təbii ki, hər zaman darıxıram. Amma və onu təzədən mayda onu görməyim çox mükəmməl hiss idi və mən düşünürəm ki, qonaq ailənin ən maraqlı tərəfi budur ki, çoxlu sürprizlər var və çoxlu təsadüflər var. Azərbaycanda ona ev verdim və eyni şəkildə mən əminəm ki, mənim Çində bir evim var və nə vaxtsa Çinə getsəm, nə vaxtsa Çinə yolum düşsə, mən də orada bir ailə tərəfindən qarşılanacağam. Salam əziz izləyicilər, hər birinizi Danışır Aysek podkastına ilk buraxışında xoş gördük. Bugünkü mövzumuz çoxlarına naməlum olan, lakin bizim təşkilatımızın təklif etdiyi bir imkandır. Və bugünkü qonağımız isə vaxtilə qonaq ailə olmuş Gülər xanımdır. Xoş gördük sizi Gülər xanım. Təşəkkür edirəm. Xoş gördük. Mən Gülər Məmmədova, Azərbaycan Dövlət Pedaqoji Universitetinin müəllimiyəm, həmçinin psixoloqam. Gülər xanım, necə oldu ki, bu qərarı aldınız, qonaq ailə olmaq istədiniz? Aha, maraqlı sual və ürək dolusu cavabım da var. İlk dəfə idi ki, bu konsepsiya ilə üzləşirdim. Bizə təklif olunanda, övladım mənə bunu təklif edəndə sözün düzü, belə çaşqınlıq içində qaldım ki, nə olacaq? Çünki məlumatım yoxdur, qonağı tanımıram şəxsən. Onunla necə ünsiyyətdə olacağam, onunla münasibətimiz necə cərəyan edəcək deyə heç bir məlumatım yox idi. Yalnız mənə övladım məlumat verdikcə və mən də övladımın düşüncələrinə hörmət etdiyim, övladımın qərarlarına hörmət etdiyim üçün ona etibar etdim. Onun təklifinə etimad göstərdim və biz qonağımızı qarşıladıq. İlk günləriniz, qonaq gəldikdən sonra qəbul etməyiniz, ona uyğunlaşmağınız rahat olduğumuz sizin üçün. Bilirsiniz, maraqlısı nədir? Qonaq özü içəri girərkən elə bir pozitiv aura ilə daxil oldu ki, və bu qarşılıqlı baş verdi. Həm bizim mentallıq aspektindən qonaqpərvər olmağımız, qarşıladığımız qonağı gülər üzlə qarşılamağımız və ona olan müsbət yanaşma onun elə bir ki, daxili aləmini daha çox ortaya çıxartdı və qonaq özü də bizlə isti bir münasibətə başladı. Bəs yaxınlarınızın, ailə üzvlərinizin bu qərara reaksiyası necə oldu? Biz təbii ki, ilk gündən zaman-zaman bir-birimizə alışmağa başladıq. Yəni mənim heç də təsəvvürümdə yaratmadığım bir xarici vətəndaş bizim evdə qalır. O bizim evin ap-havasına, bizim evin psixoloji mühitinə adaptasiya olur və qeyd etmək istəyərdim ki, bu dərəcəsini düşünmürdüm. Yəni bu dərəcədə bizim evdə yaşayan tamam fərqli bir, qeyd edim ki, planetin bir başqa tayından, yəni bizə təşrif buyuran bir qonaq, yəni bizimlə sanki fərqli dildə danışsaq belə müəyyən tərcümələrin sayəsində bir-birimizi anlayırdıq. Buna rəğmən qonaqla biz bir ahəng yaratdıq və görünür bu mənim özümün də xarakterimdən, həmçinin ailə üzvlərimizin ona göstərdiyi hörmət və dəyərdən də qaynaqlandı ki, qonaq sanki bunu gördükcə xoşbəxt olurdu. Bizim də doğmalarımız həmin qonağa çox böyük sevgi göstərdi. Biz bir millət olaraq biz sevirik, qonaqpərvərik evimizə, bizim ümumiyyətlə elimizə, vətənimizə, hətta evimizin içinə gələn
yad bir insana biz çox doğma yanaşırıq. Onu sanki özümüzkiləşdiririk. Bu bizim fitrətimizdə var. Bu bizim qanımızda, canımızdadır, ruhumuzdadır. Eləcə də bir Azərbaycan ailəsi, bir nümunə olaraq mən çox sevinirdim ki, başqa bir millətin nümayəndəsi bizdə özünü rahat hiss eləyir. Və biz də o rahatlığı ona həvalə edirdik və doğmalarımız da bizi qonaq çağırırdı sanki. Qonaqlarımızı milli yeməklərimizlə, təamlarla tanış edirdik və qonağımız da bundan zövq alırdı. Və o bütün hər anı, bizim ona göstərdiyimiz hər bir anı lentə alırdı və öz doğmalarına yollayırdı. Və oradan canlı açırdı ki, görün, baxın, mənim üçün nə hazırlayıblar və biz də bunu sırf qonağın şərəfinə edirdik. Bilirsiniz, burada bir məcburiyyət yoxdur ki, burada bir asıllıq yoxdur ki, bizə heç kim bunu tələb etmir ki, bu bizim bir şəxsi yanaşmamız idi deyə. Ona görə də çox səmimi və mən deyərdim ki, bir ahəng yaranmışdı. Ürəkdən edirdik. Qonaq da rahat idi, biz də. Çox gözəl. Belə bir maraqlı sualla davam etmək istəyərdim əslində. Elə bir xatirəniz olubmu ki, ilk günlərdə qonaq nəyisə tamamlamayıb? Qonaq özünə məxsusidir, tamam başqa bir psixoloji atmosferdə böyüyüb, tərbiyə alıb və bizim də qeyd etdiyim kimi millət olaraq bizim özümüzdə də empatiya duyğusu olduğu üçün mən də özümü qonağın yerinə qoyur və onun anasının yanında olmadığını düşünürdüm və çox qəribədir ki, qonaq evə elə doğmalaşırdı ki, sanki məni bir valideyni hiss edirdi. Bu arada mənə mami də deyirdi və bizim fərqli dildə danışmağımız, həmçinin tərcümələr, həmçinin mənim ona Azərbaycan dilini öyrətməyim komik səhnələrimiz var idi. Çünki o Azərbaycan sözlərini qeyd edirdi özündə və onun da ən böyük özəlliyi o idi ki, yəni Azərbaycan Respublikasına qonaq gələrək bizim dildə sanki müəyyən etik qaydalara riayət eləyərək minnətdarlıq, təşəkkür etmək kimi ifadələri öyrənmək istəyirdi və özündə qeyd edirdi. Mən də bunları ona öyrədirdim. Hətta bir şeyə qeyd etmək istərdim ki, qısa bir zamandan sonra, yəni öz müsahibələrində qeyd eləyəcəklər, yəni mənim bacımın övladları ona rəqs etməyi belə öyrətmişdilər. Milli rəqsimizi belə ona öyrədirdilər və o çox gözəl, həvəslə onu mənimsəyirdi. Bilirsiniz, maraqlısı nədir? Bizim qonağımız öz dostları ilə bizi tanış edirdi. Bizim qonağımız öz ölkəmizdə bizi harasa öz mətbəxlərinə qonaq edirdi. Yəni bu içdən olan münasibət bir daha da onun tərənnümüdür ki, hansı millət olursan ol, sən nə isə edirsənsə içdən etməlisən, ürəkdən etməlisən və o enerji ilə qarşılaşdığın adam da sənə onu geri dönüş edə bilir. Əgər qorxursansa, əgər bir şübhən varsa, əgər bir ehtiyat eləyirsən ki, yox, mən yad bir insanla bir evdə qalmaram falan, bax, o zaman həqiqətən də bir narahatçılıqlar ola bilər. Amma biz ehtiyat etmədiyimizdən və çox ürəklə, səmimi qəlbdən qonağı qarşıladıq deyə, sanki qonağımız da bizə o hörmətin qarşılığını verdi. Aha. Bəs qonaqla olan ünsiyyətdə nələr qazandınız? Qonaqla olan ünsiyyətdə mən çox suallar verərəm, yəni maraqlananam. Gənc olsa da bilmədiyimi öyrənməyi sevirəm. Mən deyərdim ki, ingilis dilində müəyyən frazalar var ki, onları öyrəndim. Hətta qonağımız bizim evdə özlərinin mətbəxindən bir nümunə olaraq bir təam da hazırladı, sırf mənim üçün. Mən evdə yox idim, hətta qeyd eləmişdi ki, yazırdı ki, mami, yəni ingilis dilində, mən sənə bunu hazırlamışam, nə vaxt gələcəksən, bunu isti-isti yemək lazımdır. Çox qəribə bir doğmalıq yaranmışdı. Həqiqətən də onunla hər günümüzdə nəsə bir komik bir hadisə baş verirdi. Ünsiyyət var idi. Ona deyirdim ki, mən gedirəm, qonaq gedirəm. Gedirsən mənimlə? Çox rahat şəkildə, əgər heç bir planı yox idisə, mənə qoşulub gedirdim. Nə qazandım? Qazandım ki, başqa bir ölkədə ünsiyyət, münasibət necə olur? Başqa bir ölkədə valideyn, övlad münasibətlərində yanaşma necədir? Yəni, onların etnopsixologiyası ilə məlumatlandım və o gələn qonaq da erudisiyalı qonaq olur. Hər halda bu təşkilata gələn qonaq özünü inkişaf etdirmək istəyir, nəsə öyrənmək istəyir, özünü daha da aktuallaşdırır deyə öyrənən insan da özü məlumatlı olur və bir çox ölkələri gəzən bu insan dostları ilə məni tanış eləyəndə baxdım ki, dostları da ağıllı insanlardır. Baxdım ki, onlar da
gəzmiş, o el arasına deyilir, gəzmiş, tozmuş və çox dünya görüşünə, cavan olsalar da müəyyən bir dünya görüşünə, müəyyən bir mədəniyyətə sahib olan insanlardır və elə insanlar da dar olmur. Onların maraqlı bir təfəkkürü olur ki, səndən ünsiyyətdə o insandan zövq alırsan. Və mənim də söhbətlərimi maraqla qulaq asırdı. Ölkəmizin maraqlı məkanlarını tapırdıq və o həmin məkanlara gedirdi. Özü mənə məlumat almaq istəyirdi ki, məsəl üçün mən bu məkana getmək istəyirəm. Hardan gedim, necə gedim? Bu mənə çox xoş olurdu ki, xarici qonaq Azərbaycanı qarış-qarış gəzmək istəyir və bizim tariximizlə maraqlanır və həmçinin də zövq aldığında biruzə verir. Mənim çox xoşuma gəlirdi. Bəs necə düşünürsüz? Qonaq sizlə qaldığı müddətdə ona hansı ailəvi dəyərləri, eyni zamanda ölkəmizin adət-ənənələrini göstərib aşılaya bildiniz? Ən azından bizim qonağımız, bizim qonaqpərvərliyimizə, bizim ona verdiyimiz bir azadlığa çox böyük bir təəssüratla yanaşdı, çox sevindi. Çünki bizim evdə həmin qonağa rahatlıq var idi. Biz ona etibar göstərdik və o, mən deyərdim ki, bizim ailəmizdə olan ailə münasibətləri, mənim həyat yoldaşıma göstərdiyi belə hörmət. Baxın, mən evdə yoxam, qonaq evdədir. Və mən ona dedim ki, yemək var, yeməyi qızdır, ye. Və siz təsəvvür eləyin, qonaq özü təklif edir ki, yəni bəlkə siz də istəyirsiniz, yəni tərcümə eləyir, göstərir ki, bax mən özümə qızdırıram, bəlkə sizə də təklif edim. Və bilirsiniz, mənim həyat yoldaşım qeyd edirdi ki, başqa millət olasan da, yəni başqa millət olaraq evdə qonaq saxlayasan və o ev yiyəsinə də belə təklif eləyir. Yəni mən bir şey müəyyən elədim ki, harda yaşayırsan yaşa, insanların psixologiyası aşağı-yuxarı eyni olur. Sadəcə dövlət, din, sadəcə xarici görkəmdə müəyyən bir fərqlər ola bilər görünüşümüzdə. Amma o bizdən nə öyrəndi? Ailə münasibətlərindəki dəyəri öyrəndi. O öyrəndi ki, biz insanlar evimizə gələn yad adama da belə hörmətlə yanaşırıq. O Azərbaycan ailəsində elə bir humanistliklə üzləşdi ki, tək bizim ailədə deyil, mən onu bir neçə ailəyə qonaq apardıq və orada da bir bariz nümunə olaraq orada da həmin yanaşmaları gördü. Bir qonaq ki, bizlə sağollaşıb gedəndə bizim getdiyimiz evlərə gedib onların hər biri ilə sağollaşdı. Və sonda bizim hər birimizə öz əl işi ilə hazırladığı hədiyyələri hazırlayıb hamımıza hədiyyələri təqdim eləyib getdi. Deməli, biz həmin qonağa bir Azərbaycanlı olaraq ailə dəyərlərini aşıladıq. O ailədə, süfrədə birgə oturub yemək yeməyin o şahidi oldu. Biz ona elə bir ki, nəyisə təqdim eləyəndə izah eləyirik. Bax, bu yeməkdir, bu yeməkdir, bu içkidir. Yəni, bax, bu bizdə təbii çaylar budur. Biz onları aşıladıqca o məlumatlanırdı, çox qəribədir. Hamısının bir-bir, yəni vizual olaraq şəklini çəkərək özündə sanki bir kolleksiya toplayırdı. Qarşı tərəf özü də, ev sahibləri özü də bu mədəniyyəti ötürməyi bacarmalı. Çünki biz millət olaraq evimizdə qonaq etdiyimiz insana öz millətimizin, öz mənsub olduğumuz dinini, dəyərlərini aşılamalıyıq. Və biz bunu bacardıq, biz buna müvəffəq olduq. O bizdə bu hörməti, bu dəyəri gördü və çünki bunun sonunda özünün təşəkkürü ilə də bildirdi. İlk dəfə host olmaq istəyən ailələrə nə məsləhətlər görərdiniz? Mən heç nəyi öncədən bilmirdim. Yəni mənim üçün hər şey yeni oldu. Mən deyərdim ki, çox da maraqlı oldu. Məncə insanlar bu risk deyil, sadəcə bu təklifi dəyərləndirsinlər. Çox maraqlı olur. Deyərdim ki, tamam fərqli bir həyatdır. İnsan həyatına rəng qatır. Yeni bir qonaq, yeni davranış, yeni xüsusiyyətlər, yeni münasibət və başqa bir millətdən gələn qonaq sanki sənin evində bir yenilik yaradır. Təbii ki, bu da gələn şəxsin fərdi xüsusiyyətlərindən də asılı olur. Onun nə qədər hansı psixikaya sahib olması, hansı dünya görüşünə sahib olması. Mənim üçün bir nüans var ki, başqa bir dövlətə hansı niyyətlə gələn insanı, biz bilirik ki, bunlar bura hansı məqsədlə gəlirlər. Onları qonaq etmək, onlara öz bir millətimizin dəyərləri, millətimizin sahib olduğumuz mənəvi keyfiyyətlərimizi aşılamaq
yəni bir vətənpərvər olaraq hər birimizin borcudur. Bu borcu elə bilirəm ki, uğurla həyata keçirdik. Tək mən yox, məni əhatə edən sevdiklərimiz də və tövsiyə edərdim ki, təklif olunan dəyərlər, yəni bir mənalı məsuliyyətlə yanaşılsın. Təbii ki, hər bir insan fərqli xarakterdə, fərqli temperament tipində olur. Yəni empati qurmaq, uyğunlaşmaq mümkündür və tövsiyə edərdim ki, ailələrdə belə bir qonağın olması olsun, maraqlıdır, zövq verir və maraqsız bir anlar yaşamamaq üçün o qonaqla ünsiyyətdə olmaq, ona sorğu-sual etmək və onu bir dövlətimizin, millətimizin o sahib olduğu bir çox maraqlı bir deyərdim, həyat tərzindən tanış etmək lazımdır. Məncə, bəzən biz istəyirik yaxşı bir işlər görək. Mən elə gəlir ki, bu çox maraqlıdır. Mən artıq başqa bir ölkədə yaşayan biri ilə dost olmuşam və o məni öz ölkəsinə dəvət eləyir və mən çox arxayınçılıqla düşünürəm ki, mən Çinə getsəm, bir mənalı Şanxayda və məhz həmin xanım qızla görüşəcəm və biz maraqlı günlər keçirəcəyik. Çünki biz bunu qazanmışıq və o bunu çox böyük sevgi ilə gözləyir bu günü. Gülər xanım, podkastımızın ilk buraxılışında olduğunuz üçün və bu dəyərli təcrübəni bizlə bölüşdüyünüz üçün sizə çox-çox təşəkkür edirik. Mən sizə təşəkkür edirəm dəvətiniz üçün. Çox xoş oldu. Sağ olun. Əziz dinləyicilər, bugün Danışır Ayzek podkastımızın ilk buraxılışındayıq. Mən Zeynəb, Ayzek Azərbaycanda marketinq koordinatoram. İndi isə qonaqlarımız Əli və Zeynəbi tanıyaq. Mən Əlizadə Zeynəb, 12 yaşım var. 329 nömrəli tam orta məktəbdə 6A sinifində oxuyuram. Əla, Əli səni tanıyaq. Mən Əli Əlizadə, 12 yaşım var. 329 nömrəli tam orta məktəbdə 6A sinif şagirdiyəm. Əla. Deməli, sizə Viki adlı qonağınız gəlmişdi. Onunla olan maraqlı aktivitələriniz nələr olub? Nə kimi aktivitələr eləmisiniz? Onlar haqqında danışa bilərsiniz? Əli, səndən başlayaq elə. Biz ona Azərbaycanın milli rəqsini oynamağı öyrətdik. Həm onunla voleybol oynadıq. Əla, oynaya bilirdi? Bəli. Qəşəng oynayırdı? Çox da iyi. Zeynəb, bəs sən nə əlavə edə bilərsən? O bizə iplə qolbaqlar düzəldirdi. İplə bir oyun var idi, onu da oynayırdıq. Çinli oyunlar oynayırdıq. Maraqlı oynaya bilirdiniz. Bəli. Kim qazanırdı? Şov qazan. Öz oyunlarıdır deyə bizim oyunlarımızdan oynasaydı 100% siz qazanardınız. Deməli, uşaqlar, mənə ən çox maraqlıdır milli mətbəx. Vikiyə milli mətbəximizdən datdırdınızmı? Hansı yeməklərimizi bəyəndimi? Biz onu Azərbaycan milli mətbəxindən tanıtdıq və onun ən çox sevdiyi yemək kələm dolması oldu. O Başqa hansı bəzi restoranlara gedir, bəzi yeməkləri də restoranlarda yeyirdi. Məsələn, yarpaq dolmasını da restoranlarda yeyirdi. Bəyənib 100%. Bəyənməmək olar onu. Onu da bəyənirdi, amma ən çoxu kələm dolmanı bəyənirdi. Bəs siz Çində olan yeməklərdən sizə bişirmişdimi, gətirmişdimi? Bəyəndinizmi? O da öz milli yeməklərindən bizə hazırlamışdı, kola ilə ət hazırlamışdı. Kola ilə ət. Amma çox qəribə, maraqlı görsənir, amma dadı o qədər də yaxşı deyil. Voleybol oynadıq. O bizə Çinli oyunlar öyrətdi. Aha, maraqlı məsələn. İplə oyun var idi. İpi düyünləyirdi. Onu arasından çıxartmaq lazım idi. Sonra ayaq oyunları, ayaq üstü oyunları oynadıq. Bir dənə də oyun öyrətmişdi. O barmaqlarla və rəqəmlərlə bağlı oyun idi. Çin rəqəmləri idi. Barmaqlarla rəqəmləri göstərirdim. 1-dən 4-ə kimi bizlə eyni idi. Amma 5-dən fərqli idi. Məsələn, 7 buydu, 6 buydu, 9 buydu. Ona çatan udurdu da. 2 nəfər əllərini tuturdular. Toplayırdılar. Məsələn, 5 ilə 5 topladın, 10 oldu. Ona çatan qazanırdı. Nə maraqlı. Bəs kim qazanırdı? Həmişə o qazanırdı. Amma bir dəfə mən onu qazananda o məni ikinci kraliça adlandırdı. Viki ilə xatırladığınız, sizin üçün ən yadda qalan bir anınız hansı idi? Ki, hansı ki, heç vaxt yadınızdan çıxmayacaq? Ən yadda qalan günümüz bir gün var idi. O bizə bütün oyunları öyrətmişdi. Hamımız bir idik. Bizim əmi oğlumuz, əmi bacımız, əmi qızımız da oradaydı. Onları da onunla tanış elədik. Çox maraqlı idi. Son olaraq sənə xüsusi bir sualım var. Bu qədər çox danışdın birlikdə yaşadığınız təcrübələrdən. Səncə qonaq ailə olmağındakı ən böyük səbəb Viki idi?
Kritik sualdır. Düzün desəm, təbii ki, Viki dediyim kimi ailənin bir parçasıdır, öz bacım kimi hiss edirəm. Lakin burada mənə ən çox bəyəndirən şey Vikinin mənə öyrətdikləridir, Vikidən əlavə. Və düşünürəm ki, əsas məqsəd, qonaq ailə olmaqda əsas fokus xarici mədəniyyətin sinifə gəlməsidir. Burada Viki olmasa, başqa şəxs olsa da mən düşünürəm ki, çox bəyənərdim. Təbii ki, Vikinin olan təcrübə tamam başqa idi, tamam xüsusi idi mənim üçün və yaxşı ki, onunla oldu. Amma yenə dediyim kimi, müxtəlif ölkələr var. Səhv eləmirəmsə, bu yay 200-ə yaxın könüllü gələcək Azərbaycana və müxtəlif ölkələrdən, müxtəlif təcrübələrlə düşünürəm ki, hamısı da maraqlı ola bilər və buna görə də mən bu yayda yenə qonaq ailə olmaq istəyərdim. Bununla da ilk bölümümüzün sonuna gəldik. Daha çoxu üçün izləmədə qalın. Görüşənədək. Sağ olun. Gəlin Zeynəbə. Sönüb? Hayır. Kaç. Bir gözlə. Ayaqlarım yerə değmiyor. Əyil Əlişq, əyil. Mən niyə əyilirəm? Yandırır ya o bizi. Kaç. Yavaş. Neyin? Tutulup böyle. Əl eləyək. Tərəfə gələsən.